Ekspertlərin yanaşması mövqeyindən ibarətdir ki, eyni hərbi təşkilatda, hərbi siyasi təşkilatda təmsil olunan ölkələrin müharibəsi mümkün deyil. Amma siz diqqət elədirsə, NATO-nun baş katibi Stoltenberg bir neçə gün bundan əvvəl açıqlama verdi və qeyd etdi ki, tarixən bu iki ölkə arasında müəyyən qarşıdurma olub və biz yeni insidentlərin olmaması üçün əlimizdən gələni əsirgəməyəcəyik. Yəni bu demir ki, bir ittifak tərkibində, daxilində iki ölkənin savaşı mümkün deyil. Yəni, mümkün olan qədər bundan biz yayındırmalıq. Yəni, əslində, müharibə ehtimalı ola bilər kimi? Yəni, bunu dəyərləndirmək olar mı? Müharibə, əgər Yunanistan Türk arasında müharibə olsa, NATO parçalanacaqdır. Yəni, bu, indiki dövrdə NATO içində istənməyən bir vəziyyətdir. Düşünün, İsveçlə Finlandiya NATO-ya üzv eləyib, bunu gücləndirməyə çalışırlar. Əksinə, təşkilat parçalanır. Rusiya-Ukrayna müharibəsindən sonra NATO-ya olan ehtiyac, NATO içində həmrəylik daha da artmışkən belə bir vəziyyətdə mən düşünmürəm ki, Yunanistanla Türkiyə arasında müharibə olsun. İndi bu hansısa məsələdə bir qarşılıqlı diplomatik bilək güləşidir, qol güləşidir. Bunu bu şəkildə görmək lazımdır. Heç kimin marağında olmaz, heç NATO-nu bir tərəfə qoyaq. Və Türkiyənin özünün marağındadır ki, Türkiyə Yunanistandan müharibəyə girsin. Çünki Türkiyənin hal-hazırda daha çox diqqət mərkəzində Suriyanın şimalında uğurlu bir hərbi əməliyyat həyata keçirmək. Və qərbi də narahat eləyən olur. Təhlükəsizlik zonasını yaratmaq məsələsi var. Və Yunanistan da özü də bilir ki, necə deyim sizə, Türkiyə ilə müharibəyə girmək heç bir şəkildə doğru. Onun boyuna görə. İnsidentlər hər zaman Türkiyə ilə Yunanistan arasında Ege dənizində olubdur. Orada şey deyirlər, Türk F-16'lar ilə Yunan F-16'lar arasındakı belə iddialaşı deyirlər. Yəni, havada davamlı olaraq bir-birlərinə qarşı rəqabət zad. Bunlar ola bilər, Qardaq krizi kimi kiçik krizlər. Məsələn, 1974-cü ildəki Kipr məsələsində belə müharibə olmadı. Mən düşünmürəm ki, müharibə olsun. Yəni, güman edirsiniz, dil tapılacaq, diplomatik yollar tükənmiş deyil və müəyyən məsələlərdə qarşılıqlı güzəşdən, yəni müharibədən yaymaq. Güzəş deyəndə, bilirsiniz necə, burada... Yəni, nə də bazarlaşma, nə də ola bilər. Yəni ki, burada İsveç məsələsində... Mənə elə gəlir ki, müəyyən mənada bir az daha dərindən baxanda bəzən şeyi də hiss edirsən, Yunanistan tərəfində bir az yanlış anlaşılma məsələsi də var. Yəni, Türkiyənin niyyətlərini doğru oxumurlar və ona görə də bir az vəziyyəti gərginləşdirirlər məsələsi də ortalıqda. O üçüncü tərəf məsələsi üçün qısaca olaraq. Yəni, Amerikanı özünün də əslində Türkiyəni itirmək kimi bir marağı yoxdur. Sadəcə olaraq bayraq edib, Türkiyəni tərbiyə edib sözə baxan bir dövlət halına gətirmək, yenidən istəyir, ora qaytarması. Çünki Türkiyəni itirmək həmi yaxın şərqi itirməyə bərabərdir, ən azı Türkiyənin ətrafın. Qafqaza giriş problemi var. Ən önəmlisi Orta Asiya, gələcəkdə Çinlə rəqabətdə ciddi problemlər yaşaya bilər.